Mədəniyyət beşiyimiz olan 270 yaşlı Şuşa bu il Xan qızı Natəvanın anadan olmasının 190, əvəz olmaz səs sahibi Bülbülün isə 125 illiyini qeyd edəcək. Həm də bu səbəbdəndir ki, söz sənət məbədi olan şəhərdə bərpa quruculuq işləri sürətlə gedir. Bir sıra tarixi abidələr, Mehmandarovların evi və Bülbülün ev muzeyi də bərpa olunan binalar sırasındadır. Bu evin yaşı az qala Şuşanın öz yaşına bərabərdir. Bu gördüyünüz abidə isə 1982-ci ildə qoyulmuşdu. İşğal dövründə ermənilər tərəfindən dağıdılmışdı. Ev bərpa olunsa da, həmin abidə erməni vandalizminin nümunəsi olaraq evin həyətində saxlanılır. 250-300 nəfər tamaşaçı tutan yay konsert salonu inşa olunur. Və burada müxtəlif müsabiqələr, müxtəlif, məsələn, Xarı Bülbül Festivalının bir çaları, bir qolu, sonra Vaqif Poeziya günləri, Bülbülün, mən dedim 125 illik yubileyindir, çalışacaq ki, biz ona qədər çatdıraq onu. Xatirələrdə yaşayan bu kimi binaların restorasiyası insanlarda xoş əhval-ruhiyyə, nostalji hisslər yaradacaq. Xan qızı Xuşutbanu Natəvan adını daşıyan bağda da quruculuq işləri aparılır. Azərbaycan musiqisinin tacı Üzeyir Hacıbəylinin heykəli də diqqətdən kənar qalmayıb. Musiqi beşiği olan Şuşada 1985-ci ildə məhz bu məkanda dahi bəstəkar Üzeyir Hacıbəylinin heykəli ucaldılmışdı. 1992-ci ildə şəhər işğal olunanda heykəl də yararsız vəziyyətə düşmüşdü. 2021-ci ildə isə köhnə arxiv şəkilləri əsasında eyni heykəl yaradılaraq Şuşa şəhərində eyni məkanda quraşdırılmışdı. Şuşa həm də məscidləri ilə məşhur olub. Burada demək olar ki, hər məhəllənin öz məscidi var idi. İşğaldan əvvəl Şuşa şəhərində mövcud olan 17 məsciddən 3-ü, yuxarı Gövhər ağa, aşağı Gövhər ağa və saatlı məscidləri qalmaqdadır. Hazırda həmin məscidlərin bərpası işləri aparılır və yeni bir məscidin isə təməli qoyulub. Şəhərin kommunal infrastrukturu da yenilənməkdədir. Şuşanı elektrik enerjisi ilə təmin etmək üçün qurulan yarımstansiyadan müəssisələrə enerji verilir. İki ədəd bizim 25 megavolt amper gücündə transformator çalışır. Yəni, əgər Şuşa şəhərində əlavə güc artımı olarsa, əlavə tələbat olarsa, biz 2 ədəd 25 megavolt transformatorları daha bundan güclü transformatorları əvəz edəcək. Və eyni zamanda quraşdırılan avadanlıqlar bizim gələcəkdə dəyişəcəyimiz gücə uyğun seçilmişdir. Bir sözlə, bütün yenidən qurma və bərpa işləri Qarabağın tacı olan Şuşaya xüsusi gözəllik və rəng qatacaq. Tahirə Teymurqızı, Ramin Mehdi, İTV Xəbər, Şuşa.